Vietnamın paytaxtında Azərbaycanla Vietnam arasında diplomatik əlaqələrin qurulmasının 25 illiyinə həsr olunan konsert təşkil edilib. Azərbaycan musiqisi Vietnamda adlı konsertdə musiqiçilərimiz Vietnam Filarmoniyasının orkestri ilə birgə maraqlı konsert proqramı təqdim ediblər. Azərbaycanın Mədəniyyət və Turizm Nazirliyi, ölkəmizin Vietnamdakı səfirliyinin və Vietnam Milli Musiqi Akademiyasının birgə təşkilatçılığı ilə keçirilən konsertdən əvvəl çıxış edən Azərbaycanın səfiri Anar İmanov iki ölkə arasında dostluq münasibətlərinin, o cümlədən mədəni sahədə əməkdaşlıqdan söz açıb. Qeyd olunub ki, Azərbaycan musiqisi Vietnamda adlı konsertin iki ölkənin mədəni münasibətlərinin tarixində ilk dəfə təşkil olunur. Vietnam Milli Musiqi Akademiyasının rektoru Le An Duan, zəngin mədəni irsə malik olan Azərbaycanın musiqi incilərindən ibarət konsertin Vietnamda ilk dəfə keçirilməsindən böyük məmnunluq hissi duyduğunu söyləyib. Daha sonra səhnə musiqiçilərin ixtiyarına verilib. Azərbaycanlı musiqiçilərdən ibarət Qarabağ Muğam qrupu Hanoi Filarmoniyasının orkestri ilə birgə konsert proqramı ilə çıxış ediblər. Konsert tamaşaçıların alqışları ilə müşayiət olunan Qarabağ şikəstəsinin ifası ilə başa çatıb. Xəyali Məmmədova, Şahin Cəfərov, Hümbət Məmmədov, Azərtac, Vietnam.